Vətən müharibəsi bizə genlərində igidlik daşıyan neçə-neçə qəhrəman göstərdi. Haqq mübarizəmizdə canından keçən yeni tarixə adını qızıl hərflərlə yazdıranlardan biri də İmişlinin Göbəktala kənd sakini Nurlan Hüseynovdu. Düşmənin qorxulu kabusuna çevrilən Qartal rəqəbli Nurlan hələ aprel döyüşlərindən öz qəhrəmanlığı ilə seçilib. Nurlanın böyük boya başa çatdığı kəndə çatanda qartal başlı şəkili vurulan lövhə qarşılayır onu ziyaret etməyə gələnləri. Elə şəkildə də məğrur görünüşü ilə bir xüsusi təyinatlı olduğu diqqəti çəkir. Şəhidin qardaşı Sərdar Hüseynov onun haqqında danışarkən bir gözü ağlayırdısa bir gözü gülürdü. Sərdar deyir ki, Nurlan hələ uşaqkən hərbiçi olmaq arzusu ilə yaşayırdı. 2010-cu ildə həqiqi hərbi xidmətə çağırıldı. İyul ayın 4-də. Əskərliyə getdi. Əskərliyi vaxtından bəs xüsusi təyinatlı qüvvələrdə kursuna yazıldı. İndi əskərliyini davam etdirə-etdirə kursu bitirdi. O vaxtından yəni ki, çox ürəyincə idi ki, yəni ki, mən ürəyimlə, yəni arzuma çatdım ki, hərbiçi oldum. Heç vaxt o insana deyə bilməzdim ki, hərbidən çıx. Yəni, səhəbis başa düşərdi ki, yəni ki, mən ürəyim istədiyi vətənmə, devlətmə bağlı ola-ola siz mənə necə deyə bilərsiniz ki, öz arzundan, öz devlətindən, millətindən, ayrı ölkədən, keçkinən. O qədər devlətinə, bayrağına bağlı bir insan idi. Aprel döyüşlərində çox fəaliyyətləri olmuşdu. Yəni ki, tək silahla deyil, əlbəyaxa döyüşləri, süngü bıçağla 57 erməni cəsədi sərmişdi. Onu yəni, öz qrup yoldaşları da bizə demişdi ki, yəni biz pis olmayaq deyə demişdi ki, yoldaşlarımla birgə eləmişəm bu nailiyyətləri. Amma xeyir, elə deyildi. Yoldaşların özlərin də yəni, dediyinə görə tək başına, tək süngü bıçağına, yəni o silahla, atışımı ilə deyil, tək süngü bıçağına 57 erməni cəsədi sərmişdi. Yəni, ən böyük arzusu olduğu üçün deyir ki, mən istəyərəm ki, devlətim üçün, torpağım üçün, yəni Qarabağ, 2-ci Qarabağ döyüşü olsun, bizim torpaqlarımız geri qayıtsın, mən orada şəhid olum. Sağ ikən də fəxr edirdim, indi də fəxr edirəm. Mən daha əminliklə deyə bilərəm ki, o sağ ikən də qəhrəman idi, indi də qəhrəmandım. Şəhid anası deyir ki, Nurlan Türkiyədə 24 ölkə arasında snayper atışı üzrə yarışda birinci olub. Həmin zaman Nurlana qartal rəqəbli və üzərində qartal simvolu olan üzük təqdim edilib. Deyirdi, bizim torpaqlarımız alınacaq, hamı rahat yaşayacaqdı. Gələcək nəsil qoy müharibə görməsin. Yoldaşlarından həmişə danışardı, deyirdi, belə işləyəndə prezident özü bizi qiymətləndirir, mən belə işləyəcəm, getdikcə də mən rütbəm artır, qalıb işləyəcəm, deyirdi, axıracaq, mən razı deyildim, ancaq ki, deyirdim, çətindir, deyirdi, yox, mama, mən yoldaşlarımdan ayrıla bilmərəm, işimi çox sevirəm. O, həmişə vətəninə bağlı insan idi, həmişə öz belə cəsarətinə inandığı üçün də sevinirdi işi ilə, gücü ilə. Xüsusi təyinatlı Nurlanın vətən müharibəsində ilk döyüş yolu Murov yüksəliyindən başlayır. Bir çox postların azad edilməsində də Nurlanın xidmətləri olub. Cəbrayıl, Zəngilan, Su, Qovuşan, Füzuli istiqamətlərində bir çox uğurlu tapşırıqlarda da Nurlan iştirak edib. Şəhid atası deyir ki, belə bir övlad yetişdirdiyim üçün çox qürurluyam. Elə bil, Murov dağının başında durub, o, mən olmuşam Murov dağının başında, o bulud səndən aşağı olur. İndi elə bil, həmən zərivə deyəm mən. Yəni, o bulud məndən aşağıdadır. İndi o şəhid atası o deməkdir. Oğlum verdiyim tərbiyənin nəticəsini mənə göstərdi. Elə hələ mən ona bir fəxr elədim, dedim, bala, mən də gəlirəm, narahat olma. Arxa cəbhədə mən səninlə bərabər. Talihin yazısıdır, o vətən yolunda gedib. O gördə fəxr eləməyə dəyər. Düşmənə layiqli yerini göstərən Nurlan Hüseynov ölümündən sonra vətən uğrunda medalı ilə təltif edilib.